İyulun 27-sində Bakıda Azərbaycan, Türkiyə və Pakistan parlament sədrlərinin görüşü zamanı imzalanacaq Bakı bəyannaməsi Azərbaycan və region üçün xüsusi hərbi-siyasi əhəmiyyət kəsb edir. Bunu Milli Cəbhə Partiyasının sədri politoloq Məhəmməd Əsədullazadə deyib. O bildirib ki, regionda yeni üç tərəfli hərbi ittifak formalaşacaq. Xüsusilə bu Azərbaycan regionda təhlükəsizliyinə digər ölkələr xüsusilə Rusiyanın və qərbi müəyyən dövlətlərinin xüsusilə Fransanın təzyiqləri neytrallaşdırılmasına gətirib çıxaracaq. Ümumiyyətlə Bakı bəyannaməsi həm də Pakistanla Azərbaycan arasında hərbi əməkdaşlığın bir rəsmiyyətinə gətirib çıxaracaq. Çünki Bakı ilə İslamabad arasında hərbi tərəfdaşlıq mövcuddur. Müəyyən dərəcədə Türkiyə ilə də bir göz tərəfli xüsusi elit qüvvələri tərəfindən təlimlər keçirilir, amma bu Bakı bəyannaməsindən sonra düşünürəm ki, üst tərəfli əməkdaşlıq yeni formatda davam edəcək və bu Türkiyə, Azərbaycan və Pakistan prezidentlərinin görüşü ilə də nəticələnə bilər. Politoloq qeyd edib ki, əgər bu görüşdən sonra üç ölkənin prezidentləri görüşərlərsə, üç tərəfli birgə ordunun da yaradılması mümkündür. Türkiyə, Azərbaycan və Pakistan ittifaqı Mərkəzi Asiya və Orta Şərq istiqamətində yeni bir geopolitik nizamın formalaşması deməkdir. Bunun arxasında da təbii ki, dəstək qüvvə verən Böyük Britaniyadır və proseslərə biz nəzər saldıqda artıq beynəlxalq münasibətlər sistemində yeni bir siyasi nizamın formalaşmasında Azərbaycan artıq beynəlxalq subyektin tərkibi kimi və bu beynəlxalq münasibətin formalaşmasında öz töhfəsini verir. Xüsusilə Bakı bəyannaməsi artıq Azərbaycanın regional çərçivədə söz sahibi olmasına gətirib çıxaracaq. Qeyd edək ki, iyulun 27-sində Bakıda Azərbaycan, Türkiyə və Pakistan parlament sədrlərinin görüşü keçiriləcək.